Sumqayıt şəhər 4 saylı notarial idarənin qarşısındayıq. Mənim kimi insanlar Aldanmasınlar. aldanmasınlar. Kanalımıza müraciət edən vətəndaş Səbinə İsmailova atasından qalan mirasla bağlı qanunsuzluqların edildiyini bildirir. Onun sözlərinə görə atası Tarverdiyev Sabir Rəhimoğlu 2015-ci ildə vəfat etdikdən sonra Bakı, Samux, Sumqayıt, Xızı və Abşerondakı əmlaklar, həmçinin Sumqayıt maşın bazarındakı paylar düzgün bölüşdürülməyib. Səbinə İsmailova bildirir ki, qardaşı Tarverdiyev Davud Sabiroğlu ilə birlikdə Sumqayıt şəhər 4 saylı notarial idarənin rəhbəri Cəmaləddin Rüstəmov torpaq hədiyyəsi adı ilə onu aldadaraq 2017-ci ildə vərəsəlikdən imtina ərizəsini imza atdırıblar. Onun sözlərinə görə Cəmaləddin Rüstəmov qardaşı Davudla əlbir şəkildə hərəkət edərək 11 noyabr 2017-ci il tarixli vərəsəlik şəhadətnaməsini yalnız Davudun adına rəsmiləşdirib. Atasının ümumilikdə 14 övladı olduğu halda yalnız 6 nəfəri varis kimi göstərib, qalanlarını isə siyahıya salmayıb. Səbinə İsmailova bu prosesin Cəmaləddin Rüstəmovun Davudla birgə həyata keçirdiyini bildirir və onun səlahiyyətlərindən sui-istifadə etməkdə günahlandırır. Ətraflı vətəndaşın öz dilindən dinləyək. Bugün Sumqayıt şəhərindəyik. Sumqayıt şəhəri 4 saylı notarial idarənin qarşısındayıq. Qarşımızda vətəndaş Səbinə İsmailovadır. Səbinə İsmailova iddia edir ki, burada sözü gedən bu notariusda, bu notariusun rəhbəri şəxsən Cəmaləddin Rüstəmovun əli ilə aldadılıb və vərəsəlik hüququndan məhrum etmə sənədinə imza atdırıb. Azərbaycanda bu cür hadisələr çox baş verir, amma bu notarius idarəsi ilə bağlı hədsiz şikayətlər gəlir. Saxtalaşdırma, ölmüş adamın əvəzinə onun qardaşının adı ilə malın, mülkün başqa şəxsin adına keçirilməsi və ya maşının satılması və digər bu kimi məsələlərdə ittiham olunur. 4 saylı notarial idarəsinin rəisi Cəmaləddin Rüstəmov. Səbinə İsmailovanın şikayəti isə bundan ibarətdir ki, o bildirir ki, onun qardaşı Davud Tarverdiyev atası rəhmətə getdikdən sonra 7 vərəsədən 5-inə imtina ərizəsini imza atdırıb və bunu da onları aldadaraq güya onlara sürpriz eləyib deməsinə görə Səbinə İsmailovanın və həmin sürpriz də 12 sot torpaqdan ibarət olub ki, bu torpağı öz bacılarına bağışlayacaq. Həmin bağışlama sənədlərinin arasında isə onlar görmədən bu sənədə imza atdırıblar və Səbinə İsmailova iddia edir ki, bağışlama sənədi ilə bağlı, torpağın bağışlaması ilə bağlı Cəmaləddin Rüstəmov onlara məsələnin mahiyyətini izah eləsə də, həmin sənədlərin arasında olan vərəsəlikdən imtina ilə bağlı ərizənin onlara ümumiyyətlə bildirməyib ki, siz 2 məsələyə imza atırsınız. Həm vərəsəlikdən imtinaya, həm də sizə bağışlanan həmin o sürpriz 12 sot torpaqla bağlı sənədlərə imza atacaqsınız. Bir müddətdən sonra ki, onların ailə arasında problemləri yaranıb və bu problemlər yarananda bəlli olub ki, Səbinə İsmailova deyir bunları, deyir ki, qardaşı ona bildirib ki, siz vərəsə deyilsiniz, artıq siz mənim xeyrimə vərəsəlikdən imtina eləmisiniz. Hazırda Səbinə İsmailova buradadır və özü baş verənlərlə bağlı ki, bu notarius idarəsində Cəmaləddin Rüstəmov tərəfindən şəxsən baxmayaraq ki, baxın 2 mərtəbəli bir binadır bura, onun yəqin ki, kifayət qədər əməkdaşları var, amma o özü bu sənədlərə imza atdırıb Səbinə İsmailovaya. Səbinə xanım, xoş gördük. Zəhmət olmasa deyin, şikayətiniz nədən ibarətdir? Mənim şikayətim Cəmaləddin Rüstəmovun bizi aldadaraq bizə sənədə qol çəkdirdi, varislikdən imtina etdirdi və bizə başa salmalı idi ki, siz varislikdən imtina edirsiniz. Siz imza atanda sənəddə nə yazıldığını görmədiniz? Bizə sürpriz adı ilə torpaq hədiyyəsi ilə çağırılmışdır. Həmən bu Neçə nəfər idiniz? 3 nəfər gəlmişdik. Bacılarım Tarverdiyeva Nərgiz Sabir qızı və Tarverdiyeva Esmira Sabir qızı və mən. Üçümüz həmən günü deməli gəldik, qol çəkdik, torpağa qol çəkmişdik. Amma həmən vaxtı imtinaya qol çəkəndə onu bilməmişik, bizə başa salmadı. Demədi, siz vərəsəlikdən imtina da var bu sənədlərin arasında? Yox. Sizə nəyi izah elədi? Sadəcə 6 sot torpağına hədiyyə olmasına biz gəldik. Hərənizə neçə sot verirdilər? 6 sot. Hərənizə 6 sot, yoxsa hərənizə 2 sot? 6 sot. Hərənizə 6 sot 3 bacıya? Bəli.
Və siz imza atanda da ancaq imza yerini gördünüz deməyinizə görə siz elə deyirdiniz Bəli, bayaq. vərəqlərin arasında o torpaq ki, bizə 6 sot torpaq verilmişdi. Əvvəlcədən yəqin bunlar planlaşdırıblar. Bu cinayət işi sayılır da məncə də. Yəni Heç özünüzün nə zamansa müraciət eləmisiniz bu notarial idarəyə ki, bizi aldatmısınız, bizə bilmədiyimiz sənədə imza attırmısınız digər sənədlərin arasında? Bəli, mən gəlmişəm Rüstəmov Cəmaləddin Qüdrətoğlunun, yəni biz gəldik burada şikayət eləmişik. Özü də dedi ki, məhkəməyə müraciət eləyin. Yəni Eləmisiniz məhkəməyə müraciət? Bəli, hal-hazırda məhkəməm gedir. Yəni biz bütün bunlarla bağlı, yəni mən iddia qaldırmışam. Məhkəməm davam edir. Hazırda məhkəmə gedir. Bəli. Digər hara müraciət eləmisiniz? Digər Ədliyyə Nazirliyinə müraciət eləmişəm, Baş Prokurorluğuna və Notariat kontorunun rəisinə. Baş notarial idarəyə. Bəli. Və bu günlərdə Prezident İlham Əliyevə. İlham Əliyevin köməkçisi deməli Fuad Əliyevin Qəbuluna və Mehriban yazılmışsınız. Əliyevin qəbuluna bu gün yazılmışam. Bəli. Qəbula gedəcəksiniz və hüquqlarınızı müdafiə edəcəksiniz ki, vərəsəlik hüququnuz bərpa olunsun. Bəli. Davud Tarverdiyevin hər hansı bir marağı olsaydı da belə, Cəmaləddin Rüstəmov dövlət idarəsini rəhbərlik edən bir şəxs kimi vəzifə səlahiyyətlərindən sui-istifadə etməmək üçün bütün sənədlərin izahını sizə verməli idi ki, siz nəyə imza atırsınız? Mən də elə onu, yəni belə fikrindəyəm ki, o bizə başa salmalı idi ki, biz yəni onun ixtiyarı olmadan o bizə qol çəkdirir. O bizə başa salmalı idi. Nə zaman başa düşdünüz ki, siz saxta sənədə imza atmısınız? Bu hardasa bu son illərdə Davud qardaşım bizdən torpağı geriyə istəmişdi. Baxşiş elədiyi torpağı geri aldı. Bəli. Ondan yəni hətta tez-tez bir deyir ki, siz varis deyilsiniz, yəni sizin vərəsəlik hüququnuz yoxdur. Heç nəyə sizin ixtiyarınız yoxdur. Məndə şübhə yarandı və mən Sizin atanızın qanuni və qeyri-qanuni nikahda və nikahdan kənar olan bütün övladları onun rəsmi varisi sayılır. Bəli, əlbəttə. Yəni onların hər birinin vərəsəlik hüququ var. Bəli. Sadəcə biz 1996-cı, 97-ci illərdə Vicdan 1 MMC-nin təsis payçıları sırasında mən və bacım Tərverdiyeva Nərgiz Sabir qızı, Həsənova Esmirə Sabir qızı, Tərverdiyev Müşfiq Sabiroğlu, Tərverdiyev Davud Sabiroğlu, Tərverdiyev Elvir Sabiroğlu, Tərverdiyev Elfaq Sabiroğlu olmuşuq. Atam Tərverdiyev Sabir Rəhim oğlu ölümündən sonra mənə qardaşım Tərverdiyev Davud Sabiroğlu, bacım Tərverdiyeva Nərgiz Sabir qızına, Həsənova Esmirə Sabir qızına torpaq hədiyyəsi vərəsəli vədi ilə bizi oktyabrın 2-si 2017-ci ildə Sumqayıt şəhər 4 saylı notariat kontoruna çağırdı. Bəli. Və qeyd edim ki, sözü gedən torpaq sahəsinin verəcəyi vədi ilə bizi aldadaraq Sumqayıt şəhər 4 saylı notariat idarəsinə gətirdi. Və burada olunan torpaq sahəsinin sənədləri arasında əvvəlcədən planlaşdırılmış şəkildə Yəni əlbir olublar demək istəyirsiniz? Əlbir olublar, bəli. Bəli, yəni o sənədə imza atdırdı. Bəli. Və bugün siz onun acısını çəkirsiniz. Bəli. Və vərəsəlik hüququnun bərpası üçün Sumqayıt şəhər məhkəməsinə müraciət eləmisiniz və ayın 18-də həmin məhkəmə prosesinin 3-cü prosesi baş tutacaq inşallah. Yəqin ki, hüquqlarınız bərpa oluna, bildiyim qədəri ilə dövlət idarələrində qəbullarda olmusunuz, probleminizlə bağlı müraciətlər eləmisiniz və bu müraciətlərin cavabları məhkəmədə öz əksini tapacaq. Mən bugünkü gündə Mehriban Əliyevanın qəbuluna düşmək üçün gələcəkdə mənim kimi varislər bu cür notarius rəhbərlərin tərəfindən aldatmasınlar deyənə, yəni müraciət eləyəcəm ki, mənim kimi insanlar aldanmasınlar. Ümumiyyətlə, bütün sənədləri oxuyub sonra qol çəkmək lazımdır. İstəyir bu sizin ailə üzvlərinizdən olsun, istəyir kənar şəxslərdən olsun. Hər bir sənədə, özü də notarial idarədə, sənədə imza atmazdan əvvəl mütləq hüquqşünasla məsləhətləşin. Və bu sənədləri imzalamamış hüquqşünaslarla birlikdə gedin, sonra imzalayın ki, bugün bax bu vəziyyətdə Səbinə xanım İsmailovanın vəziyyətinə düşməyəsiniz. Təşəkkür edirəm hər birinizə, bizi izlədiyinizə görə. Nəzərinizə çatdırım ki, bugün Sumqayıt şəhər 4 saylı notarial idarənin qarşısındayıq və
Xanım Səbinə Tarverdiyeva İsmailova bu notarial idarənin rəhbəri Cəmaləddin Rüstəmovdan şikayətçidir və o bildirir ki, Cəmaləddin Rüstəmov onun qardaşı Davud Tarverdiyevlə əlbir olaraq ona qarşı qeyri-qanuni hərəkətlərə yol verib və vərəsəlik hüququndan adam məhrum edilib və bu bir oyundur deməsinə görə o oyunun bir tərkibi 6 sot torpaq verməklə həmin torpaq sənədlərinin arasında, notarial sənədlərinin arasında eyni zamanda vərəsəlik hüququndan imtina ilə bağlı müraciətə imza attırılıb Səbinə xanım İsmailovanın adından, İsmailova Tarverdiyevanın adından. Məlumdur ki, bu cür sənədlər yalnız əllə müraciət formasında yazılır, amma mən həmin sənədin sürətini görmüşəm. Həmin sənəd kompüter variantıdır, yalnız imza yerində imza həmin xanıma malik. Yəni o qədər düşünülmüş bir hərəkətdir ki, bu adamın orada şəkli var, görünür ki, subut ağzını açanda deyirlər ki, özünü imza atmışsan, bax şəklin də var. Hə, düzdür. Amma mən bir məhkəmə prosesində mən Cəmaləddin Rüstəmovun kontorunda baş verən bir hadisənin şahidi olmuşam. Sumqayıt Ağır Cinayətlər Məhkəməsində öldürülən bir adamın qardaşı onun ölümündən 10 gün sonra məhz bu notarial idarədə qardaşının adı ilə onun maşınını başqasının adına keçirdib. Və mən həmin sənədi gözümlə görmüşəm Sumqayıt şəhər Ağır Cinayətlər Məhkəməsində. O prosesdə iştirak eləmişəm mən. Bu bir təsadüfdür ki, belə üst-üstə düşdü, bilmirəm necə oldu. Yaxşı ki, o mənim yadımda qalmışdı. Və digər şəxslər də var ki, bu idarədə edilən saxtalaşdırılmış sənədlərlə bağlı, bu notarial idarə ilə bağlı narazılıqlarını ifadə edən kifayət qədər şəxs var. Ancaq hər bir halda qarşı tərəfin də bu məsələ ilə bağlı münasibətini öyrənmək yaxşı olardı. Yəqin ki, noyabrın 18-də Sumqayıt şəhər məhkəməsində Cəmaləddin Rüstəmov özü də iştirak eləyər və məhkəmədən sonra bugün Səbinə İsmailovanın verdiyi açıqlamaya öz münasibətini bildirər. Təşəkkür edirəm hər birinizə. Bizi izlədiyinizə görə paylaşın və abunə olun. Abunə olun ki, Azərbaycanda baş verən ictimai siyasi hadisələr, məhkəmə çəkişmələri, qalmaqallı münasibətlər, eyni zamanda məmur vətəndaş münasibətlər və onun çözülməsi yolları ilə bağlı verdiğimiz, hazırladığımız reportajları məhz bizdən izləyəsiniz.